gördük əziz dostlar, xoş gördük əziz izləyicilərim. Bugün məhsulumuz, təzə ürünümüz, təzə duxularımız gəldi. Quzey ətri. Möhtəşəm pakovkası var. Baxın, yəni şirkət tərəfindən bu cürə pakovkada qoyulur ki, yəni qırılmasın. 1002 kodunda quzey ətrimiz möhtəşəm ətirdir. O qədər gözəl, sərin, buz kimi isi var. O qədər qəşəng qoxusu var, vurdum qoluma, super isi var, yəni iyisində doyulamaz. Yəni iyisindən bayılırsınız, möhtəşəmdir. 100 millidir, 100 millidir. Bu dəqiqə yayın ətridir, buz kimi sərin, ləzzətli. Çox belə əsrarəngiz isi var. Qalıcılığı da ki, bir həftə ilə 10 gündən qalır. Bax, belə pakovkada gəlib, ikinci quzeyimizdə mən sizə açım göstərim, xanımlar və bəylər. Bu kişi ətridir. Kişi ətrinə olduğuna görə də bunu bəylərimiz çox bəyənirlər. Bax, belə gözəl pakovkada gəlir. Belə gözəl yığımı, düzümü o qədər gözəldir ki, bu cür olduğuna görə bəylər, əziz bəylər və xanımlar, yəni bu ətirlərimiz yol gedəndə, uzun məsafələr gedəndə qırılmırlar. Gözəl vaxtında yerinə çatırlar, mənzilinə çatırlar. Yəni hal-hazırda, bax, məsəl üçün bu iki dənə quzey duxusunu götürmüşəmsə mən şirkətdən, şirkət mənə 3 dənə bahalı podarka qoyub, hədiyə qoyub. Üz təmizləmə jeli 21 azayını, 21 manatlıq, 57 manatlıq olğun dərlər üçün 40 üstü plus kremimiz mənə hədiyə gəlib üzərində. Bir də möhtəşəm bizim hamımızın sevdiyi, sevimlisi möhtəşəm banyo vici. Yəni hamam tuvalet təmizləyici vasitəmiz banyo vici üzərində hədiyə gəlib. 3 dənə möhtəşəm hədiyəmiz gəlib üzərində. Bu ətirlərlə də bərabər balaca kiçik testerlər zakaz eləyə bilərsiniz. Məsəl üçün əgər quzeyin balacasını, testerini istəyirsinizsə, məsəl üçün öz müştərilərinizə göstərərsiniz ki, bu ətir necə biri idi, necə, yəni hansı ətirdədir, hansı qoxudadır. Balaca bir dənə də quzey zakaz eləyirsiniz yanında. Mən zakaz eləmişəm, bir dənə bekir zakaz eləmişəm. Bekir ətri möhtəşəm iyləri var. O qədər gözəldirlər ki, xanımlar. Yəni bu ətirlərin əsas gözəlliyi nədir? Həm orqanikdir, həm doğaldır, həm bitki tərkiblidir. Həm qətiyyən tərkibində spirt və yaxud da ki, alkoqol yoxdur. O yüzden möhtəşəmdir. Həm də bax, müştərilər belə, mənə belə dedilər ki, bu ətri mən sizdən aldım. Tərimlə qarışdı. Qətiyyən pis qoxu gəlmədi. Amma bəzi başqa ətirləri başqa şirkətlərdən alıram. Dedi, tərimlə qoxu birləşəndə çox pis ətri gəlmişdi. Yəni sizin ətirləri çox bəyəndim, çox bayıldım. Yəni buyurun xanımlar və bəylər, gəlib quzey duxusundan, bekir duxusundan və bəzi başqa parfümlərimizdən yararlanın, alın, istifadə edin. Təşəkkürlər.